müəyyən iş yerləri var ki, orada təcrübə tələb olunur və işə ehtiyac duyan, ümumiyyətlə işləmək istəyən ehtiyac duymaqdan da əlavə. İşləmək istəyənlər düşünür ki, gedim haradasa təcrübə keçim. O təcrübəni keçdiyi müddətdə əslində vurğulandı ki, orada müəyyən bir məbləğ olmalıdır. Məbləğdən də əlavə müəyyən bir müddət könüllü də ola bilərsən, təbii ki, könüllü iş prinsipləri də var. Amma sonra bu artıq bir vərdişə çevrilir də. İndi həmin özəl şirkətin qeyri-qanuni addımı ola bilər ki, gör nə yaxşı, belə könüllər işimi görür və mən də heç nə eləmirəm də, bir aylıq maaş da ödəmirəm onlara və s. Hər birimizdə olub ki, hansısa həyatımızın dönəmində hər hansısa bir işi könüllü icra eləmişik ki, təcrübəni toplayaq, bizim üçün yaxşı olsun, əlaqələrimiz genişlənsin, amma bundan sui-istifadə elə bir olmaz. Bir də müqavilə bağlamamağı önəmsəminlər, təbii ki, bu da qanun pozuntusudur. Neysə, çox danışmayaq, gəlin görək belə hallarda nə etməliyik? Əmək müqaviləsi işçinin peşəkarlıq səviyyəsini, əmək funksiyasını icra etmək bacarığını yoxlamaq məqsədi ilə sınaq müddəti müəyyənləşdirilməklə bağlanıla bilər. Ancaq sınaq müddəti 3 aydan uzun olmamaq şərti ilə. Dövlət Əmək Müfəttişliyi Xidmətinin baş müfəttişi Mehman Abdullayev bildirir ki, çox zaman sınaq müddəti ilə təcrübə müqaviləsi mahiyyəti qarışdırılır. Sınaq müddəti ərzində işə götürən ya işçi, yəni tərəflər bir-birini 3 gün əvvəldən xəbərdar etməklə əmək müqaviləsinə, yəni xitam verilməsinə bağlı təşəbbüs göstərə bilərlər. Bir çox hallarda işə götürənlər təcrübə müqaviləsini bir qədər fərqli yanaşırlar. Təcrübə müqaviləsi ümumiyyətlə peşə təhsili haqqında qanuna deyək ki, istinadən təcrübə müqaviləsinin iş yerində təcrübə müqaviləsinin üst tərəfi olur. Yəni burada mütləqdir ki, həmin peşə təhsili haqqında qanuna görə peşə təhsili müəssisəsi göndərişi əsasında müqavilə bağlansın. Bu müqavilə əsasında işləyən şəxslər, təhsil alanlar mütləq minimum əmək haqqından aşağı olmayan əmək haqqı almalıdırlar. Təcrübə adı ilə işçini müqaviləsiz işlətməyə yol verilməzdir. Bəs bu halla qarşılaşan şəxslərin hüquqları necə müdafiə olunur? Yəni, elektron informasiya sisteminə vurulmadan və əmək haqqı müəyyən edilmədən bunun edilməsi, deyək ki, işçilərin hər hansı işlərin yerinə yetirilməsinə cəlb olunması yol verilməzdir. Yəni, şəxs iş yerində hər hansı işləri yerinə yetirirsə və yaxud da ki, hər hansı xidmət göstərirsə, mütləq əmək müqaviləsi bağlanmalıdır. Hüquqları pozulmuş vətəndaşlar təbii ki, Dövlət Əmək Müfəttişliyi Xidmətinə müraciət etməlidirlər və biz qanunvericilik çərçivəsində həmin müraciəti araşdırıb müvafiq tədbirlər görəcəyik. İşçi məhkəmə qaydasında digər hüquqlarını həmin işə götürəndən tələb edə bilər. Xatırladaq ki, yaşı 18-dən aşağı olan şəxslərə, hamilə və 3 yaşına qədər övladı olanlara, habelə 3 yaşına qədər uşağı tək başına böyüdən, müsabiqə yolu ilə müvafiq vəzifə tutanlara və 2 ay müddətinə dək əmək müqaviləsi bağlanan şəxslərə sınaq müddəti müəyyən edilmir.